بسم الله الرحمن الرحيم الرحمن علم القرآن بسم الله الرحمن الرحيم وبه نستعين إنه خير ناصر ومعين الحمد لله رب العالمين والعاقبة للمتقين والصلاة والسلام على رسول الله الأمين وعلى آله الطاهرين لا سيما بقية الله في الأراضين روحي وأرواح العالمين لتراب مقدمه الفداء ولعنة الله على أعدائهم أعداء الله إلى لقاء الله أما بعد اللهم وفقنا لما تحب وترضى. Allahın lütfu inayəti ilə tərif bəhsinin müqəddimatının özünün daxili müqəddimatının artıq bugün son bəhsi ilə tanış oluruq. Allah lütf eləsə gələn həftə ilk məntiq dərsimiz necə hər hansı bir şeyi tərif edərlər bəhsi olacaq. Xoş, demək bizim bugünkü bəhsimiz, biz keçən dəfə Kulliyat-ı Zatidən danışdıq. O bölgələrindən dedik və onların arasındakı nisbi və izafi təqsimatı ilə, bölgüsü ilə tanış olduq. Bugün Kulliyat-ı Ərəzidən inşallah tanış olacaq. Bizim Kulliyat-ı Ərəzi dedik ki, hər bir həqiqətin xaricindədir, zatdan xaricdir, həqiqətdən xaricdir, amma həqiqətlə bağlantısı var. Bu bağlantı ya bir dəfə xas ancaq bir növlə bağlantısı olur, ona dedik ki, ərəzi xas. Yox, neçə dənə növlərlə və yaxud cinslərlə bağlantısı var müştərək halda, buna ərəzi am dedik. İndi isə bizim məntiqdəki bugünkü bəhsimiz ərəz, kulli ərəzi ki var idi, onun özünün iki qismi ilə, iki digər qismi ilə tanış olacağım. O da budur ki, ərəzi budur ki, ya bizim o kulli ərəzimiz lazımdır, ya da müfariqdir, yəni ayrıdır. Ya bunun zatla bağlılığı ilzamidir, ya da bunun zatla bağlılığı ilzamidir. Buna deyərlər ərəz lazım. Ərəz lazım odur ki, yəni ilzamidir. Ərəz müfariq, ona deyərlər ki, yəni zatla hər hansı xas bir həqiqətlə, zatla bağlantısı yoxdur bunun. İndi ərəz lazımın tərifi nədir? Ərəz lazım, buna deyirlər məntiqdə ki, əqlin hökmü ilə, başqa heç nəyin yox. Fəqət bunun təriflərə diqqət edin. Gələcəkdə bu lazım olacaq. Əqlin fəqət hökmü ilə mövzudan ərəzimiz ayrılması qeyri-mümkündür, mahaldır, imkanı yoxdur. Əql deyir, ayrıla bilməz. Yəni, əgər bunun ərəzi bundan ayrılsa, bu dahi mövzuluğunda qalmır. Bir misal çəkin. Məsələn, deyirik ki, 4. 4-ün zatı, həqiqəti nədir? Ədəd olmaqdır. Amma deyirik ki, bu 4 rəqəmi cüt rəqəmdir.
İndi cütdüyü bundan alsaq, 4 ədədi desək cüt deyil, artıq bu öz zatı xüsusiyyətlərini də itirəcək. Düzdə ərəzidir, amma lazımdır. Yəni, qeyri-mümkündür o cütlük 4-dən ayrılmağı. Qeyri-mümkündür. İndi bizim bu ərəzi lazımımız özü 2 hissəyə bölünür. Özü 2 hissəyə bölünür. Ya bəyyindir, ya qeyri-bəyyin. İndi bizim bəyyinimiz özü 2 hissəyə bölünür. Bunlar yadınızda qalsın. Niyə yadınızda qalsın? Buna görə ki, bunlar bizim tərif bəhsində bu terminlər, bu istilahlar dəqiq işlənəcək. Hətta inşallah gələcəkdə üsul oxuyacaqsınız. Gələcəkdə qəvaidül fiqhiyyə oxuyacaqsınız, fiqhi qaydalar. Bu məsələlər orada da deyiləndə daha deyilməyəcək ki, məsələ burada bəyyin bir mənəl əxəsdir, həm bəyyin bir mənəl əxəsdir, onu açıqlamağa verməyəcək. Çünki biz məntiq dərsində artıq onu açıqlam. Ona görə diqqətli olaq. Bizim o ərəzi xassımız dedik 2 cürdür. Ərəzi lazımımız, üzr istəyirəm, ərəzi lazımımız 2 cürdür. Ərəzi lazım neydi? Tərifin dedik. Dedik 2 cürdür. Ya bəyyindir, ya qeyri-bəyyin. Bəyyin, yəni aydın olan. Qeyri-bəyyin, aydın olmayan. Bizim bəyyinimiz də 2 hissəyə bölünür. Ya bəyyin bəmənəl əxəsdir, ya bəmənəl əəmdir. Yəni, xüsusi olaraq aydın olan, bir də ümumi şəkildə aydın olan. Bunlar nədir? İndi bəyyin bəmənəl əxəs, yəni xüsusi şəkildə aydın, aşkar olan ərəzi lazımımız nədir bizim? Tərifi budur ki, bir lazımdır ki, biz məlzumu təsəvvür eləməklə adicə bizim əqlimiz məlzumun özünə, misalını deyəcəm, məlzumun özünə təsəvvür eləməklə heç bir vasitəyə, heç bir yəni prosesə ehtiyac olmadan lazım təsəvvür olunur. Avtomatik. Misal çəkək. Misal bundan ibarətdir ki, biz zehnimizdə atəş, alov təsəvvür etdikdə nə bizim zehnimizə gəlir? Bu məlzumdur. Məlzumun təsəvvür. Avtomatik onun istiliyi. Avtomatik onun ixtiyarsız isti olması. Yəni alovdursa, atəşdirsə bu istidir. Alovdursa, atəşdirsə bu istidir. Məlum oldu? Xoş, bu məsələ. Demək, bəyyin bəmənəl əxəs budur. Biz məsələn 4-ü düşündükdə 4 ədədi avtomatik bizim zehnimizə gəlir ki, bu cüt ədəddir. Yəni 4-ü məlzumu düşünməklə lazım avtomatik insanın zehnində heç bir vasitədən istifadə olunmadan, heç nəyə əl atmadan hazır olur. Bunu deyirlər, xüsusi aydın olan ərəzi lazım. Bu. İkincisi bundan ibarət. Bunlara diqqətlə biz təriflərdə bundan istifadə edəcəyik. Ərəzi lazım, amma bəyyin bəmənəl əm. Ümumi şəkildə aydın olan. Ümumi şəkildə aydın olan ərəzi lazım nədir? Biz məlzumu təsəvvür eləmək kifayət eləmir, avtomatik lazımın özünü təsəvvür eləyək. Məsələn, odu təsəvvür eləyən kimi o yandırıcı olmasını təsəvvür el. İti bıçağı təsəvvür eləmək, kesici, öldürücü, təhlükəli bir şey olması təsəvvür eləmək, lazımasını təsəvvür eləmək
avtomatik insan zehninə gəlmir. Bəlkə bizlər mənzumu təsəvvür eləyəndən sonra məcburuq lazımın özünü də təsəvvür eləyək və bu da kifayət eləmir. Arasındakı bağlantını, nisbəti də təsəvvür eləməyimiz lazım gəlir. Misal çəkirəm. 2-nin yarısı 1-dir. Biz 1-2-ni təsəvvür eləyək. Çünki 2 təsəvvür eləməklə 1 əmələ gəlmir. Bir insan bu 2-dən əlavə 2-nin yarısını təsəvvür eləməliyik. Ondan sonra bu lazım, yəni 1 biz təsəvvür edirik. Bəs mənzumun özünü təsəvvür eləmək lazımdır. Lazımın özünü də təsəvvür eləmək lazımdır, 1-i. Onlar arasında bağlantı nisbət. 2 ilə 1-in arasında nə bağlantı var? 2-nin yarısı 1-dir. 4-ün yarısı 2-dir. 8-in yarısı 4-dür. Bu da bu cür. Məlum oldu. Yəni, pes bunlar bu halda lazımdır. Amma biz dedik ki, ərəzi lazım 2 hissədən. Biri aydın idi, bunun 2 qismi tanış oldu. Biri də aydın olmayan. Bunlara deyilər qeyri bəyyin. Qeyri bəyyin nədir? Yəni, aydın olmayan nədir? Biz bəyyin bi mə'nəl əm kimi burada da məlzumu təsəvvür eləyirik. Lazımı təsəvvür eləyirik. Arasındakı bağlantını da təsəvvür eləyirik. Bu da kifayət eləmir. Gərək dəlil götürülsün. Gərək dəlil getirilsin. Bəli, misal çəkirəm. İnsan bilir ki, rəhbərlik nə deməkdir? İmamət, rəhbərlik, rəhbər olmaq nə? Onun mənasını bilir. Əli əleyhissalamı da həyatda tanıyır. Əli əleyhissalamla imamətin arasındakı Əli əleyhissalam imam ola bilər. Bu problemdir. İndi söhbət bizim buradadır ki, bunun imamdır ya imamdır. Bu, yəni normalda imam ola bilər, bu bağlantı ola bilər. Amma bu bağlantının bu 2 dənə lazımla mənzumun arasında olmasına dəlil istəyirik. Qarşıda Qədirixum, yəni hardasa bir gündən sonra Qədirixum bayramımız gəlir. Ki, dəlil getiririk. Allah təyin edib, ayəsi budur, hədisləri budur, tarixi sənədlər budur. Qədirixum məntəqəsində, Cövhəmnin Qədirixum nöqtəsində, məntəqəsində biz bu hadisə baş verir. Dəlil bu. Dəlillər getirəndən sonra, lazımı başa düşdük, mənzumu da başa düşdük, bağlantısını da bilirdik. Bəli, bu bağlantı var. Niyə? Qıraqdan bir dəlil getirmişik. Mənim oldu. Buna deyirlər ərəzi xas, ərəzi lazım, qeyri bəyyin. Bir də bəzən olur ki, ərəzi bizim müfariqimiz var idi. Ərəz müfariq nədir? Ərəz müfariq buydu ki, bizim əqlimiz bu ehtimalı verir ki, ola bilər yaxın bir zamanda, ola bilər uzaq bir zamanda bu ərəzi mövzudan ayrıla bilər. Əslən ayrılmağı mümkünsüz deyil. Yəni mümkün də ayrılsın. Ağıl bunu hökm verir. Misal çəkirəm. Bizim bəzi etdiyimiz işlər yatmaqdır. Həmişə insan yatmır ki. Mümkündür yatmasın insan. Gezməkdir. Mümkündür gezməsin insan. Yer kürrəsinin məsələn öz oxu ətrafında fırlanması ərəzidir. Yəni yer kürrəsi olması üçün öz ətrafında fırlansın. Bu onun ariz bir şeydir, zatı bir şeydir. Amma bu ərəzi bir şey ondan ayrıla bilər.
mümkündür. İndi ayrılmır. Məsələn, bizim təsəvvürümüz də budur ki, ayrılsa, yer öz elə bir ox ətrafında yanmağı, fırlanmağı dayandırsa, yer məhv olar. Amma ola bilər, mümkündür bu şeylər. Ya məsələn, insanın xəstəliyi, insanın sağlamlığı, insanın canlılığı, diri olması. Görürdü, insanlar ölür. Yəni, ayrılır. Buna deyirlər, ərəz-i müfariq. Yəni, zatla bir bağlılığı var, amma zatdan ayrıla da bilir. Zatdan ayrıla. Bax, bunları bu dəqiqliklə bölüblər bunlar. Məlum oldu. Misal çəkirəm. Mənim, məsələn, gözümün qarasının rəngi mümkündür, şəbalıdır rəngində olsun. İndi bu cürdür. Mümkündür, məsələn, bir proses çıxsın ki, 40 ildən sonra, 10 ildən sonra o rəng değişilsin, qara rəng olsun, ağ rəng olsun. Belə değişilməyib, amma bu mümkündür eləmək. Amma o birisindəki kimi cütlüyü 4-dən ayırmaq olmurdu. Məlum oldu, orada bu qeyri-mümkün. 2'nin yarısı 1 olmasın, bu qeyri-mümkün idi. Amma bu isə, bu deyilən şeylər isə ərəzdilər, amma mümkünlükləri var. Bunları məntiqçilər 3 yerə bölürlər. Bir dəfə budur ki, bu ərəz-i müfariqimiz zatla bağlılığı bir dəfə daimidir. Məsələn, yerin öz oxu ətrafında fırlanması. Yer kürəsi, yer kürəsidir. Oxu ətrafında fırlansa da budur, fırlanmasa da budur. Fırlanmaq bunun ərəzi halını göstərir. Məsələn, biz insan, yol getsək də insanıq, getməsək də insanıq, yatsaq da insanıq, gülsək də insanıq. Bizim insanlığımızı Amma bu ərəzilər bizə o cütlüyün 4 rəqəmi üçün, 2 rəqəmi üçün olan nisbəti kimidir. Bizdən ayrılır, ayrılanda da heç bir problem əmələ gəlmir. Heç bir problem əmələ gəlmir. Diqqət elədir. Bunlardan biri budur ki, mümkündür, insandır, nəfəs alır. Nəfəs alır. Daimidir. Yəni ölənir. Yer kürəsi fırlanır öz oxu ətrafısın. Bəzi var, səri-uz-zəval deyərlər. Biri daimi, biri səri-uz-zəval. Tez aradan gedən ərəzi müfariqlər var ki, tez aradan gedir. Məsələn, yatdım, bir müddətdən sonra durmuşam. Gezirdim, dayandım. Ayaq üstəydim, oturdum. Yəni, ya məsələn, biri həyasından, məsələn, bir məsələyə görə sifəti qızarır. Qızartı bir müddətdən sonra çıxıb gedirdi. Məsələn, deyirlər ki, sifəti qızardı bunun həyadan. Amma sonra bir müddətdən sonra tezdə gedib, bu da neçə illər qalmır adamda. Amma biri də var ki, buna deyirlər bəti-uz-zəval. Bəti-uz-zəval, yəni gec aradan gedən. Gec aradan gedir, amma gec aradan gedir. Məsələn, cavanlıq, məsələn, uşaqlıq dövrü, yeniyetməlik dövrü. Baxır da, indi məsələn, adam qoca olanda deyir, uşaqlıq dövrü tez gəldi, getdi. İndi baxın. Amma uşaq olarkən bu biraz onun üçün. Yəni, insanların cahilliyi bu ərəzi müfariqidir və gec aradan gedir. Mümkündür bir şeyin barəsində tez aradan, ümumi cahil olmaqlıq insanda bəti-uz-zəvaldır. Biz demək olar ki, kulliyat xəmsə ilə tanış olduq. Hamısı bu gün ərəzi bəhsi ilə tanış olduq. Ərəzi bəhsini 2 yerə böldük. Lazım, müfariq. Lazım 2 hissəyə bölündü. Bəyyin, qeyri bəyyin. Bəyyinimiz 2 hissəyə bölündü. Bimə'nəl əxəs, bimə'nəl əm. Və müfariqimizi biz dedik 3 formadadır. Ya daimidir, ya səri-uz-zəvaldır, ya batıya-uz-zəval. İnşallah bunları yaxşı oxuyarsınız. Kitabdan da diqqətlə qeyd eləyərsiniz özünüz üçün. Artıq gələn dərsdə biz hər hansı bir mövzunu
necə tərif eləyək qaydaları ilə tanış olacağıq. Əxlaq dərsində bugün inşallah bir müddətdən sonra görüşənədək. Elhamdülillah və sallallahu ala Muhammedin və alihil athar.